Bakı-Qazax magistralının Qaradağ rayonu ərazisindən keçən hissəsində baş verən yol qəzasında 4 nəfər ağır yaralanıb. Ələt qəsəbəsində Opel markalı avtomobilin mişar daşı ilə yüklənmiş yük maşınına arxadan çırpılması nəticəsində sürücü 26 yaşlı Vüqar Məmmədov, sərnişinlər 24 yaşlı Fuad Məmmədov, 26 yaşlı Lamiyə Məmmədova və 24 yaşlı Vəfa Məmmədova xəsarət alıblar. Hər üçü Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Lamiyə Məmmədovanın vəziyyətinin ağır olduğu bildirilir. Fuad Məmmədov isə Bakıdakı xəstəxanalardan birinə aparılıb. Bütün faktlarla bağlı araşdırma gedir.